Peki. Yox, həmin ərazidə bir neçə ağac da qırılıb. Bura İsmayıllı rayonunun Gərsələ kəndinin meşə ərazisidir. İsmayıllı sakini verilişimizə müraciət edərək həmin ərazidə ağacların talan olunmasını əks etdirən görüntülər göndərib. Vətəndaş iddia edir ki, buradakı çox illik iri gövdəli ağaclar kəsilərək aparılıb. Onlardan yalnız kəsilmiş budaqları və kötükləri qalıb. Hətta gövdəsinin diametri 1 metrə çatan ağaclar belə kəsiliblər. Kənd sakininin dediyinə görə burada 35-dən çox iri gövdəli fıstıq, vələs və qovaq kimi müxtəlif ağaclar vardı. Amma indi doğranan ağaclardan yalnız qol budaqları qalıb. Gövdə hissələri isə daşınaraq aparılıbdı. Bu boyda ağacı vəhşicəsinə qırıblar. Diametri metrdən yuxarı. Vəhşidirləri, bunlar insan deyirlər ki. Gör yerdə nə qədər qırıntıları qalıb hələ. İsmayıllı Gərsələ kənd sakininin şikayəti ilə bağlı sualımızı Ekologiya və Təbii Sərvətlər Nazirliyinə ünvanladıq. Nazirlikdən sözü gedən ərazidə ağacların kəsilməsi ilə bağlı faktı təsdiqlədilər. İsmayıllı rayonu Gərsələ kəndi yaxınlığında ağacların kəsilməsi barədə daxil olmuş məlumat tərəfimizdən araşdırılmışdır. Araşdırma zamanı müxtəlif diametrli və ölçülü ağacların kəsilməsi faktı təsdiqini tapmışdır. Fakt aklaşdırılmış, sənədləşdirilmişdir. Hazırda təqsirkarların aşkarlanması üçün təxirəsalınmaz tədbirlər həyata keçirilir. Nazirlikdən o da bildirildi ki, meşənin kim və ya kimlər tərəfindən talan olunması istiqamətində araşdırılma aparılıb müəyyən edildikdən sonra bizə də məlumat veriləcək.